Ctrl-la C, X, hə, X, X. Ctrl Ctrl X. X. Düşündü. Kopyalamaq üçün bəs? Ctrl C. Ctrl C yapışdırmaq üçün. Ctrl V. Yaxşı, Hüsniyə. Necəsən sözünü 3 dəfə kəsib, 2 dəfə yapışdırsam, neçə dənə necəsən sözü yazılmış olar? 2 dəfə kəsib, 2 dəfə yapışdırsam. Bəli. Saat 11 işləyib. Hüsniyənin zaten beyni error verir. Necəsən sözünü 3 dəfə kəsib, 2 dəfə kopyalamışam. Nə baş verər? Neçə dəfə necəsən sözü yazılar? 2 dəfə. Bəli. Yəni neçə dəfə kəsməyimdən və yaxud da neçə dəfə kopyalamağımdan asılı olmayaraq mübadilə buferinə bir dəfə yerləşir. Bəli. Hə, ona görə məsələn Ctrl X, Ctrl X, Ctrl X, 3 dəfə Ctrl X-i vurmuşam. Bir, iki dəfə də Ctrl V, Ctrl V olacaq 2 dəfə necəsən. Yaxşı, bəs Hüsniyə.